Goranboyda od çərşənbəsi münasibətilə el şənliyi təşkil olunub. Rayonun Tapqaraqoyunlu kəndində bir araya gələn ictimaiyyət nümayəndələri ilk olaraq Azərbaycanın milli qəhrəmanı Niyazi Aslanovun büstü önünə tərs çiçəklər düzərək ruhuna dualar oxuyublar. Ardından el adətinə uyğun olaraq Novruz bayramının ənənələri nümayiş etdirilib. Hazırlanan təamlar, nəhrə hazırlanması, yun əyrilməsi, bəzədilən xonşalar yadda qalan anların yaşanmasına səbəb olub. Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə başlanan tədbirdə od çərşənbəsi münasibəti ilə təbriklər çatdırılıb. Novruzun tarixi köklərə sığınan bayram kimi xalqımızın milli ruhunu nümayiş etdirdiyi vurğulanıb. Vətən müharibəsində qazanılan zəfər nəticəsində düşmən tapdağından qurtulan torpaqlarda da bugün tonqalların çatıldığı bayram yaşandığına diqqət çəkilib. Elə bir zamanlar daim təhlükə altında olan Tapqaraqoyunlu kəndində də həyatın normal məcraya qayıtdığı vurğulanıb. Çıxışların ardından Novruzun simvollarından olan tonqal yandırılıb. Rayonun öz fəaliyyət kollektivləri və yerli əhali bayram ab havalı rəqslərlə xoş anlar yaşayıblar.